Üçüncü oğlum əsgər getməliydi. Mən bu çaydan bir bayaqabar dedi ki, çəliyirsən, gelir ki, oğlunuz haradadır. Xeyr ola gedir. Atasını gülləliyiblər. Parisdə torpaqları oxuyur, gönlə gülləliyib. Mənim oğlum getməyi şey eləməlidir. Bu çaydan biz qulluq eləməlidir ki, mən görə, belə prokurorluqlara görə. Belə prokurorluqdan üstən təyirəm. Bu gördüyünüz kadrlarda şikayetçiler 1997-ci ildə baş vermiş cinayet hadisəsinin üstünün hələ də açılmamasına görə etiraz edirlər. Şikayetçilerin sözlərinə görə 1997-ci ildə baş vermiş silahlı cinayetin sifarişçilərinin və cinayetkarların tapılmasında heç bir hüquq mühafizə orqanları maraqlı deyil. Təşmov var, Təşmovlu 98-ci ildə fevral ayının 7-sində öz ayaqlı veymalıxınasında güllələtdirib. Güllə çənəsindən deyib, bədəninə daxil olur, kürəyində qalıb. Öz Əfəndiyev xəstəxanasında əməliyyat olub. Naməlum şəxs tərəfindən, Lorud edilədirsə, killer tərəfindən güllələtdirib. Makar tipli tapanca ilə sifarişi vermişdi ki, gülləni vursun ağzının içindən, güllə çənəsindən deyib. Sonra birinci sifarişçini, hansı ki, kimə sifariş vermişdi ki, mənim atamı güllələtdirsin, Ramiz adında şəxs olub. Ləqəbi olub Mercedes, Mercedes Ramiz. O maraqlanır ki, burada söhbət uşaq oğurluğundan gedir. Həşimov Vahidin qardaşı var Tofiq. Onun oğlunun uşaq oğurluları o vaxt oğramışdılar. Sonra o birinci sifarişi kimə vermişdi? Ramiz adı şəxsi. O sifarişi yerinə yetirmədiyinə görə 250 minə danışmışdı. Atam gilə xəbərdarlıq elədiyinə görə ki, bəs sifariş verib belə-belə Həşimov Vahid ki, sizi güllələyim, aradan götürüm. Yanında da Akif adında oğlanla gəlmişdi. Atama dedi ki, bəs xəbərdar bildirdi ki, belə bir məsələ var. Sifarişi verib sizi güllələyim, aradan götürüm. Biz də maraqlanmışıq ki, sizin bu uşaq oğurluğunda əlimiz yoxdur. Yəni, heç olmasa siz gedin, haradasa gizlənin ki, mən 250 minlə, vaidlə danışmışam, mən də öz işimi görürüm, çıxım gedib. Atam da deyib, mənim oğlum var, mənim ailəm var, mən bu məsələdə heç bir günahım yoxdur, mən heç yerə gedən deyiləm. Bunu da Vahid bilib, bu məsələni ki, Ramiz bunun verdiyi sifarişi yerinə yetirməyib, Həşimov Vahid. Yerinə yetirməyib, Həşimov Vahid elə 28 may metrosuna yaxın yerlərdə haradasa öldürdürüb. Öldürdü hansı tərəfdə? Dəmir yolu tərəfdə öldürdü. Bəli, bəli. Gülləliyən yox, sifarişi birinci ona vermişdi, o eləməyib, sifarişi yerinə yetirməyib ki, ona görə bu uşaq oğurluğunda mənim atam kimi, daha doğrusu qardaşın, atamın qardaşın, İbadov Gül Məmmədin əli yoxdur. 97-ci ildə qonşumuz Həşimov Vahidin qardaşı oğlu, Həşimov Turalı uşaq oğrayıblar. Hal-hazırda o Milli Təhlükəsizlik Nazirliyində Eldar Mahmudovun əmri ilə orada işləyir, yüksək vəzifədə işləyir, bu boyda qatı cinayətkərin uşaqları. Qardaşımı nahaqdan 8 il həbs elətdirdilər uşaq oğurluğunda. O əli olmadı, sübuta yetirildi. Sonra o başladı ki, bizim axırımıza çıxmağa. Məni öldürtdürmək istədilər. Mən qaçdım, getdim Göyçanın Bəydəur kəndinə. İstintaq idarəsinin əməkdaşları getdilər orada, maraqlandılar ki, mən orada gizlənirəm. Eldar Əhmədovla bir yerdə. Bəli. Sonra nədir onadı? Məni öldürtdürə bilmədi mənim qardaşım İbadov Qəribi. Nizami rayonda öz emalatxanasında səhər saat təzdəndə güllə çənəsinə dəyib 3 yerdən əməliyyat olunub. 3 dəfə əməliyyat olunub. Hal-hazırda yarıcandır, paraliz olunub. Bu istintaq da gedir abı cinayətlərdə. Deməli 97-ci ildən bu hadisə baş verib. Bugünkü günə kimi heç bir şey yox. Bugünkü günə kimi bu iş gələndə bu İstintaqı aparanların çoxu həbs elədilər, həbs olundu. Sonra işdən çıxardılan çıxaldı. Eldar Mahmudov da ki, keçmiş Milli Təhlükəsi Naziridir, bunun yaxın adamıdır. Bakı Şəhər Baş Prokurorluğu Ağır Cinayətlərə Dair İstintaq İdarəsinin qarşısına toplaşan şikayətçiləri idarənin müstəntiq Elvin İbrahimov qarşılayıb və onları dinləmək üçün idarəyə dəvət etsə də mətbuata açıqlama verməkdən imtina edib. Aksiya iştirakçılarının sözlərinə görə bu aksiya ilə bağlı dəfələrlə müstəntiq Elvin İbrahimova xəbərdarlıq etsələr də o bu işə baxmaqdan imtina edib. Müəllimdir, Elvin İbrahimov, müstəntiq. Bizim işimiz ondaydı. Mən ona bildirmişəm ki, dəfələrlə, Elvin müəllim, biz hüquqlarımızı bərpa eləmək üçün, aksiya keçirdəcəyik. Mənə deyirsin, haqqınızdır, hüququmuzdur. Bizə bildirir ki, gel hüququ, get sənin haqqındır, deyir. Amma işimizə baxmırlar. Bizim işimiz, baxılmır Elvin müəllim. Gəlin açıqlama verin, deyir. Gəlin açıqlama verin, bizim işimiz sizdədir, Ayaz Qayıbovdadır. Mənim anam özü şəhid bacısıdır. Kimə Həşimov Vahid kimlərinə görə şəhid edirəm. Dövlət bizim işimizə baxmır. Mənim qardaşım Sadıqov Vahid Rüstəmoğlu 94-cü ildə Füzuli rayonunda torpaqlar naminə uğrunda təlak olub. Qəhrəmancasına şəhid olub. Şəhidlər xiyabanında dəfn olunub. Siz müsahibəmizi verin. Siz işimizi... Yox, qal. Siz işimizi görün. Müsahibəni ver, icra elə, danış. Bir dəqiqə olan. Mətbuat keçə bilər. Çəhər yox bura. Sizi gözləyir.
Sami bəy, nə üçün çağırırlar? Kim çağırır? Qəbul edir də Sami. Kim? Kim də? Kim qəbul edir? Bilərik də. Yəqin yazıqlar nəsib olmaq. 26-ya. Mən də anasıyam. Demək, anası da gəlmək istəyir. Anası da, atası da. Atası dilərən atandır. Qardaşım da buradadır. İbadov qərib. Neçə nəfər keçmək istəyir? 4 nəfər. İbadovsa... 4-ün də sənədinizi verir mi? Qeyd aparat keçir. Sənin bu sənədin var. Verin sənədlərinizi. Götürərdim də, tamam. Ev yox. O biz...